Eğer sizin övladınızın boğazındakı qızartılar ona ağrı verirsə, narahatçılıq yaradırsa, iştahsızlıq yaradıbsa, heç nə yeyə bilə bilmirsə, bu metodu mütləq sınamalısınız. Bir gün içərisində övladınızın həm boğazındakı ağrılar, qızartılar yox olacaq, həm iştahısı əvvəlki vəziyyətinə qayıtmış olacaq. Günlərlə bahalı dərmanlar alıb verməyə ehtiyac olmayacaq. Bir çay qaşığı perkes və bir çay qaşığı qaynadılmış, soyulmuş suyu qarışdırın, şpirsə çəkib övladınızın boğazına dökün. 5-10 dəqiqə sonra övladınız qaytaracaq, irinli şəkildə qaytaracaq, narahat olmayın, boğazındakı iltihabı qaytarır. Və qaytarandan sonra görəcəksiniz ki, yavaş-yavaş iştahası əvvəlki vəziyyətinə qayıdır. 12 saatdan sonra yenidən bir çay qaşığı perkesi, bir çay qaşığı suyu qarışdırıb boğazına dökün. Əgər irin varsa qaytarmayla yenidən 12 saatdan sonra təkrarlaya bilərsiniz. Yox, əgər irin yoxdursa yenidən təkrarlamaya ehtiyac yoxdur. Mənim övladımda 2 dəfə eləməklə faydasını gördüm. Yəni bir səhər, bir də axşam 12 saatdan sonra elədim, faydasını gördüm. Əvvəlki kimi iştahası yerinə qayıtmışdı, heç bir ağrısı yox idi və rahat olmuşdu. Günlərlə dərman verməyə də ehtiyac olmadı. Çünki ondan əvvəl günlərlə dərman versəm də, bahalı dərmanlardan istifadə eləsəm də, heç bir faydasını görməmişdim. Yalnız perkes və sudan sonra övladım əvvəlki vəziyyətinə qayıtdı. Siz də bir gün içərisində övladınızı əvvəlki vəziyyətinə qaytarmaq üçün perkes və sudan istifadə edə bilərsiniz. Bir yaşı tamam olmamışdı deyə bir çay qaşığı istifadə eləmişəm. Perkes və bir çay qaşığı su eyni miqdar götürməlisiniz perkes və suyu. Əgər uşağınızın yaşı çoxdursa, artdıqca bunun miqdarını artıra bilərsiniz. Çünki bunun miqdarını artırmalısınız ki, onun təsiri də övladınızda daha yaxşı olsun. Mənə görə əvəzsiz bir metoddur. Bahalı dərman almaqdansa, cibinizə ziyan verməkdənsə, övladınızın sağlamlığına günlərlə ziyan verməkdənsə, ən təsirli metoddan istifadə edib bir gün içərisində övladınızı sağalda bilərsiniz.